Sabirabad rayonunun Qaratoğay kəndində məscidləri yandıran şəxslər tutulub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru polis baş leytenantı Nizam Həmidov məlumat verib. Nizam Həmidov bildirib ki, iyulun 1-də saat 23:00 radələrində naməlum şəxslər tərəfindən Sabirabad rayonunun Qaratoğay kəndində iki məscid əşyalarla birlikdə yandırılıb. Dərhal faktla bağlı Cinayət Məcəlləsinin 186.2.2-ci maddəsi ilə cinayət işi başlanılıb. Polis əməkdaşları tərəfindən məscidi yandıran şəxs və ya şəxslərin müəyyən edilərək saxlanması istiqamətində əməliyyat axtarış tədbirləri keçirilib. Polis tərəfindən cinayəti törədənlərin elə həmin kəndin sakinləri Fuad və Şahbaz Nəbiyev qardaşları olduğu müəyyən edilib və onlar saxlanılıb. Daxili İşlər Nazirliyinin rəsmisi bildirib ki, hadisə günü gecə saatlarından qardaşlardan biri təzə məscidi, digəri isə özlərinin nəzarət etdiyi köhnə məscidi yandırıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində məscidləri yandıran şəxslər müəyyən edilərək saxlanılıb və hər ikisi törətdiyi əməli etiraf edib. Onun sözlərinə görə qardaşlar təmirsiz və köhnə məscidə nəzarət edib, orada yığılan nəzir və sədəqələri götürürmüş. Kənd sakinləri təmirli olan digər məscidi daha çox ziyarət etdiyindən qardaşlar hər iki məscidi yandırmaq qərarına gəlib. Onlar yanğından sonra məscidlərin kənd cəmaatı tərəfindən eyni cür təmir olunacağını güman ediblər. Heç kim onlardan şübhələnməsin deyə isə hər iki məscidi yandırıblar.